Başlayayım. Hani demen caz adam duşuyor. Ha, yaxşı başlayalım. Her vaxtınız xeyir, hörmətli həmkarlar. Zaman elə gətirib ki, yenə də sizinlə online görüşməli oluruq. Yəqin mövzunun adını görürsünüz və bu haqda sizə anonslar verilib. Mən çalışaram ki, burada yazılan suallara müfəssəl cavab verim. Və əgər o kifayət etməzsə, sizin suallarınızı da almağa və mümkün qədər ətraflı cavab verməyə hazır olacağım inşallah. Peyğəmbər əleyhissalamın bir kəlamınla başlamaq istəyirəm. İlm tükənməz bir xəzinədir. O xəzinənin açarı isə soruşub öyrənməkdir. Soruşub öyrənin, çünki soruşanda dörd adama savab düşür. Soruşana, öyrənənə, dinləyənə və bunları sevənə. Peyğəmbər əleyhissalam. Ürək çatmazlığı kifayət qədər geniş yayılmış bir patologiyadır və bütün dünyada təqribən 7% xəstələrdə ürək çatmazlığı var. Dünyanın inkişaf eləmiş ölkələrində bu getdikcə azalmağa meyillidir. Yaponiyada 1% civarındadır. Bu, Böyük Britaniyada aparılan populyasyon tədqiqatının nəticələridir. Gördüyünüz kimi, artıq ürək çatmazlığı cavan yaşlardan başlayaraq, 40-44 yaşından başlayaraq artan dinamikada inkişaf eləyir. Əgər müqayisə üçün desək, 2002-ci ildə hər 100 min əhaliyə 358 nəfər düşürdüsə, 2014-cü ildə 332 nəfər. Belə adama gələ bilər ki, əslində yaxşıdır. Yəni 7% azalma müşahidə olunur. Amma baxın, mütləq saya gəldikdə bu say hədsiz çoxdur. Əgər 2002-ci ildə bu 171 min civarındaydısə, 2014-cü ildə bu artıq 191 min civarındadır və beləliklə 12% artmışdır. Müqayisə üçün deyək ki, Birləşmiş Krallıqda ən çox rast gəlinən ağciyər, sümük, döş və prostat xərçəngi 2014-cü ildə ümumiyyətlə hamısı bir yerdə ürək çatmazlığı qədər olmamışdır. Bu təqribən 189 min civarında olmuşdur ki, təkcə ürək çatmazlığı qədər deyil. Burada yəqin ki, biz həkimlərin də günahı var. Biz bir çox kardioloji xəstəlikləri hansı ürək çatmazlığına gətirib çıxara bilir. Onları müalicə və yaxud idarə etməyi öyrənmişik. Və burada bir misal göstərilir. Artıq 94-cü ildən başlayaraq xəstəlikxana daxili miokard infarktından ölüm dramatik sürətdə azalmağa başlayır. Amma bu deməkdir ki, bu insanlar gələcəkdə potensial ürək çatmazlığı ola biləcək insanlardır və onun özünlə göstərir ki, stasionarda ölüm faiz azalmasına baxmayaraq, ürək çatmazlığı gələcəkdə daha da artmış olur miokard infarktı keçirmiş insanlarda. Ona görə də dahi Braunwald deyirdi ki, üzümüzə gələn əsr ürək çatmazlığı və qulaqçı fibrilyasiyasının pandemiya əsrəsində olacaq. Və eyni zamanda onu da qeyd edək ki, ürək çatmazlığında komorbid patologiyalar çox rast gəlinir və əgər ümumilikdə 79% xəstələrdə 3 və daha çox komorbidli aşkar olunur və bu göstərici 2002-ci ildə 68%-dən 14-cü ildə 87%-dən artmışdır. İnsan daha çox yaşayır və yaşadıqda digər qazandıqlarla yanaşı, çoxlu yanaşı xəstəliklər də qazanır və bu xəstəliklər bizə ya müalicədə istədiyimiz dərmanı istədiyimiz dozada seçməyə imkan vermir, ya da biri-birinin gedişini hədsiz ağırlaşdırır. Və belə deyək ki, biz bəzən onkoloji xəstəlikdən qorxuruq, amma əslində müqayisə üçün deyək ki, onkoloji xəstəliklərdən ölüm ürək çatmazlığından ölümdən daha azdır. 5 illik yaşam müddətində İsveçrədə aparılan tədqiqata baxsaq görərik ki, yalnız ağciyərin xərçəngi 5 illik həyatda qalma baxımından ürək çatmazlığından daha çox ölüm verir. Yerdə qalan geniş yayılmış xərçənglərin heç biri ürək çatmazlığı qədər ölüm vermir.
Ve bu böyle bir sanki ürək çatmazlığı diagnozu xəstələr üçün bir ölüm hökmüdür. Çünki diagnoz qoyulduğu andan hətta ən yaxşı seçilmiş müalicə fonunda belə 5 ildən sonra bütün xəstələrin 50% dünyasını dəyişmək məcburiyyətindədir. Və burada onu demək olar ki, hər dəfə xəstələrin təkrari hospitalizasiyası o deməkdir ki, xəstəni əvvəlki ürək funksiyasına qaytarmaq olmur və həyat keyfiyyəti dramatik olaraq pisləşməyə başlayır və beləliklə ürək çatmazlığı xronik proqressivləşən bir patologiya olub, sonunda ağır nəticələrlə yekunlaşır. Və əgər birinci hospitalizasiyada xəstələr təqribən 2,4 il yaşamaq qabiliyyəti varsa, dördüncü hospitalizasiya bu cəmisi 6 aya çatır. Və bəla burasıdır ki, ürək çatmazlığında olan xəstələrin çoxu təkrari hospitalizasiya olunur. Birinci ay müddətində hər üç xəstədən biri, üçüncü ay müddətində demək olar ki, xəstələrin yarısına yaxın və bir ildən sonra 62,5% təkrar hospitalizasiya olunur. Və bu hədsiz hər bir ölkənin səhiyyə sisteminə və onun büdcəsinə maliyyə məsrəfləri hesabına başa gəlir. Və bu aparılan tədqiqat göstərir ki, çox böyük miqdarda maliyyə məsrəfi tələb edən bir patologiyadır. Sonu da əslində yoxdur bu patologiyanın. Və biz bilirik ki, yaxın vaxtlara qədər ürək çatmazlığının iki fenotipi ayırd olunmuşdu. Diastolik ürək çatmazlığı, sol mədəciyin son diastolik həcminin kiçilməsi və sistolik ürək çatmazlığı ürək kameralarının genişlənməsindən gedən patologiya. 2016-cı ildə Avropa Kardiyologlar Cəmiyyətinin ürək çatmazlığı, xronik ürək çatmazlığı və kəskin ürək çatmazlığı haqqında yeni tövsiyəsi qəbul olunub. Bu il gözlənilirdi ki, növbəti illik konfransda 2020-ci ildə ürək çatmazlığının yeni tövsiyəsi işimizi görəcək. Yəqin ki, online da olsa biz bunun şahid olacağıq. 2017-ci ildə isə Amerika tövsiyəsi ürək çatmazlığı haqqında qəbul olunmuşdur. Və burada olan müddəalar haqqında qısa da olsa sizə məlumat verərəm. Sonuncu, biz Avropanın tərkib hissəsi olduğumuza görə ürək çatmazlığının yeni bir fenotipi da aşkar olunub. Atın fraksiyası aralıq olan ürək çatmazlığı. Bu sol mədəcin atın fraksiyası 40-49 civarında olan xəstələr nəzərdə tutulur. Əslində bu elmi tədqiqatlar üçün nəzərdə tutulub. Yəni müalicədə atın fraksiyası azalmış ürək çatmazlığından atın fraksiyası aralıq olan ürək çatmazlığı arasında heç bir fərq yoxdur. Atın fraksiyası azalmış ürək çatmazlığında nə faydalıdırsa, demək olar ki, bir qədər az olmaq şərtindən atın fraksiyası aralıq olan ürək çatmazlığında da faydalıdır. Əsas məsələ atın fraksiyası qorunmuş ürək çatmazlığıdır ki, hələlik onun müalicəsi haqqında ciddi bir irəliləyişlər yoxdur. Və qısaca xatırladım ki, çox sadə bir funksional təsnifatı var. Kanada, New York Ürək Damar Assosiasiyasının. Bu haqda siz müfəssəl bilirsiniz, dayanmaq istəmirəm. Amerikada buna əlavə olaraq mərhələlər də ayrı olunub. A mərhələsi, B mərhələsi, C mərhələsi və D mərhələsi. A mərhələsində ürək çatmazlığı inkişaf riski yüksək olan insanlardır. Amma hələlik ürək çatmazlığı yoxdur. Məsələn, arteriyal hipertenziya, diabet, koronar arteriya xəstəliyi, metabolik sindrom, anamnezdə kardiyotoksik dərmanlarla müalicə. B mərhələsində ürəkdə ürək çatmazlığı ilə assosiasiya olunan struktur dəyişikliyi var. Məsələn, anamnezdə kəskin koronar sindrom keçirməyi, aşağı atın fraksiyası simptomsuz olan xəstələr, lakin ürək çatmazlığı simptomları olmayan şəxslərdir. C mərhələsi məlum sistolik ürək çatmazlığı və ilkin davam edən ürək çatmazlığı simptomları olan xəstələrdir. Ən ağır D mərhələsidir ki, sistolik ürək çatmazlığı əlamətləri optimal medikamentoz müalicə almalarına baxmayaraq irəliləyən ürək çatmazlığı simptomları ilə xarakterizə olunur. Ürək çatmazlığına görə hospitalizasiya olunan xəstənin klinik xarakteristikasına baxsaq görərik ki, ən çox 50% hallarda bu xəstələrdir. Yəni 50 atın fraksiyası 50%-dən yuxarı olan xəstələr kifayət qədər yüksək 40%-ədək
hospitalizasiyana səbəb ola bilər. Və ürək çatmazlığının xəstələrin atın fraksiyasının asılı olmayaraq yüksək ölüm riskinə malikdir. Birinci, ikinci funksional sinifdə bu 34% isə ağır funksional sinifdə, yəni üçüncü, dördüncü funksional sinifdə bu 42% civarındadır. Yəni, çox az bir fərqlə ürək çatmazlığı diaqnozunun özü xəstələr üçün biz prognostik bir göstəricidir. Mən burada bəzən həkimlərimiz suallar verməkdə çətinlik çəkirlər. Mən özüm bu sualları qoymuşam və bu suallar ətrafında sizə məlumatlar verəcəm. Qeyd edeyim ki, bu araşdırmalara apararkən mənim özüm üçün bildiyim şeylərin daha da dəqiqləşdirilməsi və bəzən bilmədiyim şeyləri də aşkara çıxarda bilmişəm. Güman edirəm ki, sizin üçün də maraqlı olar. Birinci sual, ürək çatmazlığı, ürək çatmazlığında beta blokatorlar faydalıdırmı? Əgər faydalıdırsa, hamısı mı faydalıdır? Və yaxud faydalı beta blokatorlar arasında daha faydalısı hansıdır? Ürək çatmazlığının bütün siniflərində eyni dərəcə mi faydalı? Bu funksional sinifdən söhbət gedir. Ürək çatmazlığının bütün fenotiplərində mi faydalıdır? Faydalı effektlərə hansı amillər təsir edə bilər? Mümkün mexanizmlər və beta blokatorların hədəf dozasına necə nail olunmalı suallarına müzakirənin gedişində cavab verəcəm. Və tarixə nəzər salsaq, beta blokatorlar ilk dəfə klinik farmakoloq James Black tərəfindən kəşf olunmuşdur. Bu kəşf 20-ci əsr klinik təbabətdə və farmakologiyada ən böyük nailiyyətlərdən biri sayılır və buna görə də Sir James Black 1980-ci ildə Nobel mükafatına layiq görülmüşdür. Beta blokatorlar təyini ənənəvi olaraq yaxın, yəni tarixə qədər ürək çatmazlığı xəstələrdə mənfi inotrop təsirinə görə əks göstəriş sayılıb və amma sonradan aparılan tədqiqatlar göstərdi ki, bu kifayət qədər faydalıdır, ölümü ciddi azaldır və simptomları həyat keyfiyyətini yaxşılaşdırır. İlk dəfə olaraq beta blokatorların ürək çatmazlığında işlədilməsinin mümkünlüyü haqqında məlumatı Wagstein və onun həmmüəllifləri bu göstərilən məqalədə vermişdir və bundan sonra ürək çatmazlığı klinik praktikada geniş istifadə olunur. Qısaca təsnifatını deyək, birinci, ikinci, üçüncü generasiya ayrıd olunur. Birinci generasiya propranolol olur, ikinci generasiya haqqında müfəssəl məlumatınız var və nəhayət üçüncü generasiya daha əlavə fərqləri, məsələn, vazilatasiya qabiliyyəti və s. Bura karbidilol və nibivalol aiddir. Azərbaycan farmakoloji bazarında karbidilol kimi bir adla çox böyük müvəffəqiyyətlə klinik praktikada işlədilir. Hər birinizə tanış olan bir dərman preparatıdır. İndi bu suallara cavab verək. Çatmazlığında beta blokatorla faydalıdırmı? Bəli, baxın, bu karbidilolla müalicə zamanı həyatda qalma və hospitalizasiya baxımından karbidilol plasibodan dəfələrlə üstündür. Yəni, daha faydalı bir dərman preparatıdır. Olunur. Çox yüklənir internet. Burada qalıb. Yaxşı oldu. Texniki qüsurlara görə üzr istəyirəm. Bir axırıncı baxın, qeyri-selektiv beta-blokatorlar ki, karbidilol da aiddir. Bu baxımdan daha üstün olmuşdur.
Ve beta blokatorunu kabulünü dayandıran, dava heç vaxt təyin olunmayan veya ilk dəfə təyin olunan xəstələrde ölümün tezliyinə fikir versək görərək ki, ən çox ölüm verən beta blokator kabulünün dayandırılmasıdır. İkinci yerdə heç vaxt o müalicəni almayanlardır. Ən yaxşı nəticə isə beta blokator kabulünü davam etdirənlər və ilk dəfə olaraq beta blokator kabulünü başlayanlarda alınmışdır. Və bir suala da cavab verməliyik. Hamısı mı beta blokatorun ürək çatmalında faydalıdır? Bu sualın cavabını bu tədqiqatlardan alınıbdır. Burada tövsiyələrdə dəyişiklik vermək gücünə malik olan klassik, bütün müasir randomize olunmuş klinik tədqiqatları olan tələbatlara cavab verən tədqiqatlardır. Bu, Amerika'da aparılan United States Carbidrol tədqiqatı, CBCK tədqiqatı bisapralolla aparılıb, Merit-HF tədqiqatı metapralol suksinat uzun təsirli, 5 tədqiqatı və Kopernik tədqiqatı karbidrol. Burada plasebo ilə müqayisə olunan tədqiqatlardır və bu tədqiqatların hər biri göstərdi ki, yalnız karbidrol, bisapralol və metapralol suksinat bu Amerika tövsiyəsidir, işlədilə bilər. Avropa tövsiyəsində bunun bir nebivalol da senior tədqiqatında 70'dən yuxarı yaşı olan insanlarda faydalı olduğuna görə əlavə olunmuşdur Amerika tövsiyəsindən fərqli olaraq. Və dediyim kimi, beta-blok karvidilolla aparılan tədqiqatlar daha çox sübut bazası olan dərman preparatıdır. Bisapralolla, CBCK tədqiqatı, metapralolla, birbisundalolla, PES və nebivalolla senior tədqiqatı. Məndən əvvəlki çıxıcılar Samir müəllim ayın ikisində və ondan qabaq Tofiq müəllim bu tədqiqatlar haqqında kifayət qədər məlumat verib, çalışaram ki, üzərində qısa dayanım. United States Carvedilol tədqiqatı bu təqribən 11 min xəstədə aparılan bir tədqiqatdır. Davam müddəti 6,5 aydır. Tədqiqat bir mənalı göstərdi ki, Carvedilol həyatda qalma riskini 65% daha yaxşılaşdırır. Və bu tədqiqat bir daha sübut etdi ki, karvidilol çox üstün preparatdır. İkinci tədqiqat Capricorn tədqiqatıdır ki, bu təqribən 2000-ə yaxın xəstəni əhatə edir. Davam müddəti 15 aydır. Dozanı tədricən titrləməklə 25 mg-a çatdırılıb. 25 mg 2 dəfəyə dək artırılıb. Təbii ki, atom fraksiyası azalmış ürək çatmazlığıdır. Burada da karvidilol plasebo-ya qarşı daha üstün olub və 33% ürək damar hadisələrini azaldıbdır. Və Kopernikus tədqiqatı bu tədqiqatda da yenə karvidilolla aparılıb və bu tədqiqatda ən ağır xəstə qrupu olub, atom fraksiyası 25 olan təqribən 2300-ə yaxın xəstə və ən çox ağır ürək çatmazlığı, 4-cü funksional sinəf olan ürək çatmazlığı olan xəstələr bu tədqiqata qoşulub. Və bu tədqiqatda göstərdi ki, bütün səbəblərdən ölüm riski bir il ərzində karvidolla müalicə aparılan xəstələrdə plasebo ilə müqayisədə 35% azalıbdır. Və eyni zamanda bütün səbəblərdən xəstəxanada keçirilən günlərin sayı 27%, ürək çatmazlığına görə xəstəxanada keçirilən günlərin sayı isə 40% azalıb. Və nəhayət CBCK tədqiqatı bisapralolla aparılıb. Bu təqribən 2600-dən bir qədər çox xəstə, atom fraksiyası 35-in altında olan, davam müddəti 1,3, başlanğıc doza 1,25 mg gündə bir dəfə və hədəf dozu 10 mg gündə bir dəfə. Və buradan göründüyü kimi bisapralolun bütün dozalarında xəstəxana ölüm riski statistik səhirlik ilə azalmışdır. Ən çox təbii ki, yüksək dozada daha çox azalma müşahidə olunmuşdur. Və beləliklə, ümumi ölüm hallarında 34%, qəflət ölümü 44%, bütün səbəblərdən hospitalizasiya 20%, ürək çatmazlığının kəskinləşməsinə görə hospitalizasiya 36% azalıbdır. Və nəhayət, Merit HF tədqiqatı
Bu tədqiqatda metoprolol süksinat uzun xaric olunan 4000'e yakın xəstədə New York Ürək Assosiasiyasının ikinci, dördüncü olan ürək çatmazlığı ve metoprolol süksinat 12,5'den başlayarak 200 mg 2 dəfiyə dək maksimal titrlənmişdir. Müşahidə müddəti 1 il. Bu tədqiqatda göstərdi ki, bütün səbəblərdən ölüm 34% azalır. Əgər fikir verir, sizə beta-blokatorla müalicə zamanı ölüm 34-35% civarında azalır. Yalnız United States tədqiqatında 65% azalıbdır. Və nəhayət bir tədqiqatda göstərilir, bu 2700'dan çox xəstəni əhatə edən məqalənin adını görürsüz. Ürək çatmazlığı 3-cü, 4-cü sinif olan xəstələr. Burada busindololla aparılan tədqiqatdır və bu tədqiqat fiyaskoya uğradı və sübut olundu ki, busindolol ürək çatmazlığında heç bir faydası yoxdur. Və nəhayət senior tədqiqatı dediyimiz kimi 70 yaşından yuxarı olan xəstələrdə nebivololla aparılan bir tədqiqatdır. Təqribən 2100 xəstəni əhatə edən və burada da 3-cü funksional sinif olan 3-cü, 4-cü funksional sinif olan xəstələr tədqiqata cəlb olunub. Nebivolol 1,25 mg-dan tədricən titrlənərək 10 mg-a dək artırılır. Müşahidə müddəti 21 ay. Burada da sübut olundu ki, nebivololla müalicə zamanı təqribən 26% ölüm azalır plasebo ilə müqayisədə. Və beləliklə, bu tədqiqatlar göstərdi ki, biz bütün beta-blokatorlar ürək çatmazlığında faydalı deyil, bu busindolol məsələn faydalı deyil və ona görə də hal-hazırda ürək çatmazlığında yalnız karbidolol, metoprolol, süksinat və nebivololdan istifadə tövsiyə olunur. Faydalı beta-blokatorlar arasında daha faydalısı azdır. Əgər bu buna cavab vermək üçün İki dərman preparatı baş-başa müqayisə olunmalıdır. Yəqin ki, fikir veribsiz, heç bir tədqiqatda iki lider preparat bir-birindən müqayisə, qarşılıqlı müqayisə olunmur. Çünki hansı dərman preparatı bu müqayisədə uzarsa, təbii ki, gələcəkdə onun taleyi çox pis olur və satış azalır. Bu tədqiqatda isə karbidolol plasebo ilə deyil, metoprolol tartratla müqayisə olunubdur. Və burada birincili son nöqtələr bütün səbəblərdən ölüm, bütün səbəblərdən ölüm və bütün səbəblərdən hospitalizasiya. İkincili müştərək bütün səbəblərdən ölüm, kardiovaskular hospitalizasiya və s. Bunlar haqqında isə deyərik. Və bu tədqiqat göstərdi ki, istər fatal, istər qeyri-fatal miokard infarktı, insult baxımından karbidolol, metoprolol tartratdan üstündür və bu tədqiqat göstərdi ki, miokard infarktı, qeyri-sabit sinekardiya, insult müşahidə olunmayan xəstələr faizi baxımından karbidolol qrupunda ve daha üstün nəticələr alınmışdır. Və bütün alt qruplar baxımından istər qadınlar, istər kişilər, istər yaşlılar, istər cavanlar, istər funksional siniflərin müxtəlif digər səbəblər, atom fraksiyasından asılı olarak, ürək döyünmələrinin sayından asılı olarak, diabet var, yoxdur. Bütün alt gruplarında karbidolol metoprololdan üstün olmuştur. Ve böyle bir bazen iradlar tutulur ki, olabilsin metoprolol suksinatla müqayisə olunsa, karbidololla eyni effekt veya belki de karbidolol zardır. Bu da bu karbidolol, metoprolol suksinatla aparılan tədqiqatın nəticəsidir. Göründüyü kimi burada da karbidolol həyatda qalma, yəni salamat qalma baxımından karbidolol, metoprolol çıxışdır. Yəni bu saat bir mənalı demək olar ki, karbidolol baş-başa müqayisə olunduğuna görə metoprololdan bir mənalı üstündür. Valol və nebivololla baş-başa müqayisə olunmayıb. Buna baxmayaraq, əgər müxtəlif tədqiqatları götürsək, görərik ki, NNT və həyatda qalma göstəricilərinə görə
Karbidolol onlardan da üstün sayılır. Ama bu yine deyirəm ki, hansının daha faydalı olmasını dəqiq söyləmək üçün dərmanlar baş-başa müqayisə olunmalıdır. Və burada nə üçün sualı var ki, metoprololdan üstündür? Gördüyünüz kimi, istər ürək əzələsinin təqəllüs qabiliyyəti baxımından, karbidolol təqəllüsün artması baxımından 50% və 100% okupasiya ilə metoprololdan üstün olmuşdur. Və eyni zamanda funksional sinifin yaxşılaşması baxımından da atom fraksiyasının artması baxımından statistik fərqli olaraq təbii ki, karbidolol metoprololdan üstün olmuşdur. Karbidolol metoprololla ve metoprololdan karbidolola çarpaz keçirilərken, yani birbirinden çarpaz keçirilərken statistik anlamlı yaxın, yani əslində karbidolol metoprololdan nispeten üstün olmuştur. Ve onu da deyək ki, beta blokatorların effekti adeten ürək döyünməsinin sayının azalmasıyla şərtlənir. Bu barədə biraz sonra deyərik. Və bayaqlar dediyim kimi NNT baxımından çox yaxşı mövqeydə Kopernikus tədqiqatında karbidolol durur. Burada hər ikisində United States karbidolol, Kopernikus hər ikisində bir xəstənin salamat qalması üçün cəmisi 15 xəstəni müalicə etmək kifayət edər. Amma CBC-də bisoprolol 23, Merit HF'de 27 hasta, Capricorn'da 43 hasta. Qeyd eləyək ki, Capricorn çok ağır grup olan hastalardı. Ürək çatmazlığının bütün siniflerimde mi eyni derecede faydalıdır? Funksiyonel siniflerden söhbət gelir. Ve biz görürük ki, ürək çatmazlığın atom fraksiyası azaldıkça ürək çatmazlığından ölüm riski artır. Gördüğünüz kimi. Ve eğer bu müqayisə olunan tədqiqatları götürsək, en az 4. funksional sinif United States Karbidolol programında 3% olub, Merit HF 4%, Sibis tədqiqatı 17%, 5 tədqiqatında 8%. Ve göründüyü kimi en çok 4. funksional sinif Kopernikus tədqiqatında olub. Bayaqlar, mən size dedim ki, orada NNT nispeten azdı. 4. funksiyonel sınıfta NNT'nin az olması ile de təəccüb de olmalı değil. Ve bakın, 4. funksiyonel sınıfta sağ kalma ihtimalına göre ne Merit HF, ne CBIS-2, ne 5 tədqiqatlarında statistik anlamlı bir fayda alınmamıştı. 4. funksiyonel sınıf olan, ürək çatmazlığı olan hastalarda, yani metoprolol, succinat, bisoprololla ve bu sindalolla aparılan tədqiqatlarda statistik anlamlı yaxşılaşma müşahidə olunmamışdır. O cümlədən metoprololla aparılan 4. salamat qalma ehtimalına görə də heç bir statistik anlamla yaxşılaşma müşahidə olunmamışdır. Və bu baxımdan Kopernikus tədqiqatında daha çox dedik kimi ölüm 4. funksional sinifdə olan xəstələr olmuştur. Ve burada da 35% azalma müşahidə olunmuştur. Yani yalnız karbidololla 4. funksiyonel ayrılıkta eğer analiz olunsa, karbidololla aparılan muhalicede eyni anlamlı, yani 35% civarında yaxşılaşma, hayatta kalma müşahidə olunur. Ve bu da gösterildiği kimi 65% riskin azalması United States karbidolol tədqiqatında, geride kalanlarında ise təqribən yaxın neticeler elde olunmuştur. Ürək çatmazlığının bütün fenotiplerinde mi beta blokatorların kabulü faydalıdır? Baxaq görək necə. Ve burada randomize olunmuş beta blokatorlarla işemik mənşəli ürək çatmazlığıyla qeyri-işemik mənşəli ürək çatmazlığı müqayisə olunur ve göründüyü kimi her ikisinde beta blokatorların kabulü kifayət qədər faydalıdır ve statistik sahihdir bu fayda. Ve beləliklə cevap bəli, işemik və yaxud qeyri-işemik mənşəli ürək çatmazlığı olan xəstələrdə beta-blokatorlar demək olar ki, eyni dərəcədə effektlidir. Hətta kokain qəbul edən və ürək çatmazlığı olan xəstələrdə də beta-blokatorlar kokain qəbul etməyənlər kimi faydalı sayılır. Və şəkərli diabeti olan xəstələrdə
Bir qədər beta blokatorların effekti nispətən olmayanlara nispətən azdır. Amma bu baxımdan da gördüyünüz kimi karvedilol yalnız statistik səhirliklə azaltmaq qabiliyyətinə malik olmuşdur. Atom fraksiyası qorunmuş ürək çatmazlığında beta blokatorlar faydalıdır mı? Bəri başdan qeyd edim ki, aparılan tədqiqatlar birmənalı cavab verməyə imkan vermir. Bunun bir qismində deyilir ki, bəli faydalıdır, digər qismində isə faydasızdır deyilir. Və biz bilirik ki, atom fraksiyası qorunmuş ürək çatmazlığı çox mürəkkəb fenotipə malik olan bir patologiyadır. Yəni əslində altında yatan patologiyalar müxtəlif olur. Piyələnmə, metabolik sindrom, arteriyel hipertenziya, obstruktiv yuxu apnoyesi, şəkərli diabet, fiziki inaktivlik, ağciyərin xronik obstruktiv patologiyası, dəmir defisiti və s. kimi çoxsaylı mexanizmlər var. Bunun da əsasında endotelial disfunksiya və mikrovaskulyar iltihab durur. Və bu tədqiqat göstərir ki, bu təqribən 20 mindən çox atom fraksiyası 40'ın altında olan xəstələr, əslində bu aralıq atom fraksiyası üzerinde olan aralık atom fraksiyası olan hastalardı. Sol mədəcin disfunksiyası olan 20 min hasta, 21 min atom fraksiyası 40'ın üzerinde olan hasta ile müqayisə oldum. Aslında biz dedik 40-49 aralık atom fraksiyasıdır. Burada beta blokatorların faydası olar. Bu optimize HF register tədqiqatının nəticələridir. Göstərilir ki, atom fraksiyası qorunmuş ürək çatmazlığında beta blokatorlar faydalıdır. Çünki evə yazılarkən HF, ARB və yaxud beta blokatorların sayına 60-90 günlük ölüm təkrarı hospitalizasiya tezliyinə görə qruplar arasında statik səhih fərq alınmamışdır. Və bu Yaponiyada aparılan bir tədqiqatın nəticəsidir. Burada göstərilir ki, ola bilsin ki, tədqiqatlar arasında fərqlərin bir səbəbi standart dozadan, yəni hədəf dozadan istifadə olunmamasıdır. Bu tədqiqat göstərir ki, gün ərzində 50 mg karvedilol qəbul edən xəstələrdə atom fraksiyası qorunmuş ürək çatmazlığında belə kumulyativ həyatda qalma və hospitalizasiya riski statistik səhihliklə azalır. Amma aşağı dozada nəzarət qrupundan ciddi bir fərq yoxdur. Yəni, atom fraksiyası qorunmuş ürək çatmazlığında beta-blokatorların bəzi tədqiqatlarda faydasız olmasının bir səbəbi də beta-blokatorun optimal dozada işlədilməməsi ola bilər. Amma təbii ki, hələlik tədqiqatlarda bu son sözü deyilməyib, sona qədər təsdiq olunmayıb. Evə yazılarkən karvedilol qəbul edən pasientlərdə bu da həmin Yaponiya tədqiqatıdır. Bütün kumulyativ həyatda qalma, kumulyativ karvedilolla müalicə zamanı daha üstün olmuşdur. Karvedilol qəbul etməyənlərə nisbətən atom fraksiyası qorunmuş ürək çatmazlığına söhbət gedir. Və eyni zamanda fenotipdən asılı olaraq sinüs ritmi xəstələrdə beta blokatorlar plasebiyə qarşı bütün hallarda görürsünüz ki, atom fraksiyonlarının üzerinde olan sinüs ritmi olan hastalarda da beta blokatorlar faydalı olabilir. Ve bu tədqiqat, bir kısım tədqiqatlarda ise hiçbir fayda yoktur neticesine gelinmiştir. Bu 12 klinik tədqiqatı 21.200'den çok hastane ahate eden tədqiqatın meta analizidir. Bu meta analizler gösterdi ki, bütün sebeplerden ölüm aslında beta blokator qəbul edən xəstələrdə ciddi azalmır. 9% civarında azalma müşahidə olunur. Amma eyni zamanda bütün səbəblərdən hospitalizasiya, ürək çatmazlığına görə hospitalizasiya və kompozit sonluqlar, mürəkkəb sonluqlar, ölüm və hospitalizasiya baxımından beta blokatorların müalicənin təsiri aşkarlanmayıb. Söhbət atom fraksiyası qorunmuş ürək çatmazlığından gedir. Ürək çatmazlığı plus qulaqçıq fibrilyasiyası fonunda olarsa beta blokatorlar faydalıdır mı sualına cavab verməyə çalışaq. Belə bir deyim var. Qulaqçıq fibrilyasiyası ürək çatmazlığını dünyaya gətirəndir. Yəni ən çox qulaqçıq fibrilyasiyası siz bilirsiniz ki, tahkardiya törətdiyi bir kardiomiopati anlayışı var. Taksistolik formalı qulaqçıq fibrilyasiyası sonunda ağır ürək çatmazlığına gətirib çıxara bilər.
Eyni zamanda ürək çatmazlığı da qulaqçı fibrilyasiyasına gətirib çıxara bilər. Qulaqçı fibrilyasiyasının əsasında sol qulaqçığın ölçülərinin böyünməsi və divarının gərginləşməsi durur ki, ürək çatmazlığında da bu ölçülər artmış olur və nəticədə həm qulaqçı fibrilyasiyasının özü ürək çatmazlığına gətirib çıxara bilər, həm ürək çatmazlığı qulaqçı fibrilyasiyasını və beləliklə bir qüsurlu qöfs yaranır. Əgər qulaqçı fibrilyasiyasının tipindən asılı olaraq proqnoza baxsaq, kardiovaskulyar ölüm və ürək çatmazlığına hospitalizasiya plus və ürək çatmazlığına hospitalizasiya paroksizmal qulaqçı fibrilyasiyasında daha çox müşahidə olunur. Amma tək kardiovaskulyar ölüm insultda elə ciddi bir fərq yoxdur, daimidir və yaxud paroksizmaldır. Eyni zamanda tədqiqatların subanalizi göstərir ki, təkcə paroksizmal deyil, daha təhlükəsi ilk dəfə baş verən qulaqçıq fibrilyasiyasıdır ki, gördüyünüz kimi bütün hallarda ilk dəfə baş verən qulaqçıq fibrilyasiyasının proqnozu daha pisdir, ürək damar sonluqları baxımından. Və əgər bu slayda fikir versəniz, görərsiniz ki, beta-blokatorlar 40-49-a dək atom fraksiyasını artırır, amma elə ki, atom fraksiyası 50-nin üzərinə çıxdı, istər sinus ritmində, istər qulaqçıq fibrilyasiyasında atom fraksiyasını azaldır əksinə. Və həmin tədqiqatın nəticələri göstərir ki, sinus ritmində demək olar ki, 35-49 və 40-49 arasında 40-49 civarında olan bütün hallarda, yəni 40-49 nisbətən az, yerdə qalan hallarda isə, yəni 50-dən yuxarı isə burada da fayda yoxdur sinus ritmində. Amma qulaqçı fibrilyasiyasında demək olar ki, 20%-dən də başlayaraq heç bir fayda beta blokatorların görünmür. Və bu da tədqiqatın nəticəsi göstərir ki, əgər sinus ritmidirsə, atom fraksiyası azalmış ürək çatmazlığı varsa, gördüyünüz kimi ürək dönmələrinin sayı artdıqca proqnoz daha da pisləşir. Amma qulaqçıq fibrilyasiyasında belə bir asıllıq aşkar olunmur. Statistik səhih bir asıllıq yoxdur. Əgər bu sinus ritmində çox yüksək statistik səhihliklə müşahidə olunmasına baxmayaraq. Və burada da gördüyünüz kimi sinus ritmində bu bayaqlar sadaladığımız tədqiqatlarda hamısında fayda mütləqdir və statistik səhihdir. Qulaqçı fibrilyasiyasında isə alt qruplarda heç bir fayda görmədiyini görürük. Və kombinə olunmuş ürək çatmazlığından hospitalizasiya riski baxımından da qulaqçı fibrilyasiyası olan xəstələrdə beta blokatorun faydası görünmür. Sinus ritmində isə bu çox faydalı sayılır. Sinus ritmi və qulaqçı fibrilyasiyası olan pasiyentlərdə Kaplan-Meier analizi burada maraqlı bir nəticə aşkar olunur. Sindrom ilə ürək dövmələrinin sayı deyil, müalicə zamanı onun azalma səviyyəsi daha önəmlidir. Yəni, o xəstələrdə ki, ürək dövmələrinin sayı 27-dən daha çox azalıb, kardiyak hadisələrdən azad olan xəstələrin sayı daha çoxdur, yəni daha faydalıdır. Amma 27-dən azalan xəstələrdə istər sinus ritmi, istər qulaqçı fibrilyasiyası olsun, hər ikisində fayda müşahidə olunmur. Yəni, ürək dövmələrinin bazal səviyyəsi deyil, onun beta-blokatorla müalicə zamanı azalma səviyyəsi. Əgər bu 27-nin üzərindədirsə faydalıdır, 27-dən azdırsa faydasızdır. Ürək çatmazlığının yanaşı quraqda beta-blokator qəbulu bir tədqiqatda göstərilir ki, ölümü azalda bilər. Çox güman ki, bu da ürək dönmələrinin sayının deltasından, yəni azalma dərəcəsindən asılıdır. Şəkildən gördüyünüz kimi. Və beləliklə, yekun nəticələr, sol mədəcin atom fraksiyası 40-ın altında olan xəstələrdə beta-blokatorların sol mədəci sistolik funksiyasını yaxşılaşdırır, kardiovaskulyar xəstələnmə və ölüm azaldır. Bu fayda həmçinin atom fraksiyası 40-49 arasında olanlara da şamil olunur. Bu qrup xəstələrdə beta-blokator terapiyası böyük ehtimalla faydalıdır, nəinki təhlükəlidir. Amma atom fraksiyası 50-nin üzərində olan xəstələrdə fayda görünmür.
Lakin iki qat kor randomize olmuş klinik tədqiqatlarda xəstə sayı çox az olduğundan yekun rəyə gəlmək, yəni təhlükəsizliyi və effektliyi haqqında yekun rəyə gəlmək mümkün deyil. Ürək çatmazlığı ilə yanaşı qulaqçıq fibrosisi olan hallarda da beta-blokatorların prognostik faydası haqqında müfəssəl məlumatlar, əsaslı sübutlar yoxdur. Və nəhayət faydalı effektlərlə hansı amillər təsir edə bilər? Bunları araşdıraq. Beta-blokatorların ürək çatma faydalı effekti ürək dönmələrinin sayından asılıdır mı? Sualına cavab vermək. Tədqiqatından alınan nəticələrdir. Gördüyünüz kimi ən az kardiovaskulyar hadisələr 70-dən aşağı olan xəstələrdə müşahidə olunur və hər ondan artıq bir ürək döyünməsinin artması ürək kardiovaskulyar riski 2,9%, hər 5 ürək vurğusunun artması 15,6% proqnozu pisləşdirir. Və əgər bu slayda nəzər versəniz, görərsiniz ki, ən yaxşı fayda ürək döyünmələrinin sayı 63-69 arasında, 57-62 arasında olan xəstələrdir. Və bu artdıqca, 70-in üzərinə qalxdıqca, təbii ki, ürək çatmazlığı insidində kumulyativ təhlükəsi daha da artır. Bir sualı da daha yaxşı hədəf hansıdır ürəkdir, yəni beta-blokator qəbulu zamanı ən 64 arasındadır. 57-dən aşağı nisbətən 58-dən pisdir, amma ən pis proqnoz 74-dən yuxarı olan xəstələrdədir. Yəni, əgər biz beta-blokator təyin ediriksə, çalmalıyıq ki, ürək döyünmələrinin sayı tövsiyədə göstərildiyi kimi 55-60 olsun. Və bu tədqiqatın meta-analizləri də göstərir ki, ürək dönmələrinin sayının azalması bir mənalı beta-blokatorların əlverişli effektinin rəhnidir, əsasıdır. Yəni, hansı tədqiqatlarda ki, ürək dönmələri 60-dan aşağı olub, yəni o tədqiqatlarda görürsünüz ki, ürək damar hadisələri yüksək statistik səhiyyə ilə azalıb, o cümlədən son atım fraksiyasının artması da 60-dan az olan xəstələrdə statistik səhirlili olmuşdur. Sol mədəciyin son diastolik həcmi də 60-dan aşağı olanlarda daha statistik səhirlə kiçilmişdir və o cümlədən son sistolik həcm və funksional qabiliyyətin yüksəlməsi də atım ürək dönmələrinin sayı 60-dan az olan xəstələrdə statistik səhirliklə yaxşı olmuşdur. Amma digər 23 tədqiqatın təqribən 20-yə yaxın bir xəstəni əhatə edən və atım fraksiyası 17%-36% olan göstərilir ki, hətta beta-blokatorun dozasındansa onun ürək dönmələrinin sayının artması daha faydalıdır. Və xüsusilə də evə yazılarkən ürək dönməsinin sayı proqnoza yetmir. Sadəcə olaraq o delta, yəni ürək döyünməsinin sayı kifayət qədər azalan xəstələrdə, bayaqlarda qeyd eləmişdik, nə qədər çox azalda bilirsə, o qədər faydalı olur. Bu slaytda aydın görürsünüz, böyütsək, 27-dən çox azalanlarda daha faydalıdır, 26-dan az azalanlarda isə az faydalıdır. Beta-blokatorun dozadan asılıdır mı? Tədqiqat göstərir ki, bəli, burada karvidilolla aparılan tədqiqatdır. Beta-blokatorların dozası artdıqca onun proqnozu yaxşılaşdırma qabiliyyəti daha da artır. Və əgər bu tədqiqata fikir versək, ən yaxşı fayda beta-blokatorların yüksək dozası və aşağı ürək döyünməsi olan xəstələrdə olur. Yəni, bu bizə nə mesaj verir? Deyək ki, biz karvidilol 6-25 mg-la ürək dönmələrinin sayı 55-ə indirə bildik. Digər bir xəstədə isə 50 mg-la sutkalıq dozada indirə bildik. İndirilən xəstələrdə baxmayaraq ki, eyni ürək dönməsi hədəfidir, proqnoz daha yaxşı olacaq. Yəni, əslində bir çalışmalıyıq ki, tövsiyələrdə təsbit olunmuş beta-blokatorların hədəf dozasını əldə edək. Və bu tədqiqatın nəticələrini siz görürsünüz. Karvidilorun dozası artdıqca atım fraksiyasının yüksəlməsi də daha çox artır və bu çox yüksək statistik səhirlik olur.
Merit HF tədqiqatı da göstərdi ki, yüksək dozada 62% azaldığı halda rəqdamar hadisələri aşağı dozada bu cəmisi 40% azalma müşahidə olunur. Eyni zamanda Yaponiya tədqiqatında da göstərilir ki, hətta bayaqlar mən bunu qeyd elədim, atom fraksiyası qurumuş ürək çatmazlığında karvedilol standart dozada 50 mg gündəlik dozada verilsə fayda alınar. Beta-blokatorun faydalı effektləri böyrək funksiyasından asılıdır mı? Baxaq görək necə. Əgər fikir verirsinizsə, beta-blokatorların faydası, yəni atom fraksiyası 90-60 arasında olanda görükür. 90-60'dan başlayarak fayda azalmağa başlayır ve burada gördüğünüz gibi 30% eğer dinamikada böyrək çatmazlığı artırsa, qurumlar filtrasiyanın hesaplanan göstəricisi azalırsa, tabii ki müşahidə olunan ölüm de artmağa başlayır. Ve bu bakımdan baksak görürük ki, beta-blokatorların faydası hesaplanan glomerular filtrasiyonun sürati 30'undan altında olan bir faydası yoktu. 30'dan başlayarak glomerular filtrasiyonun hesaplanan sürati 30'dan üzerinde olan bütün kategoriyalı hastalarda beta-blokatorlar kifayet kadar faydalıdır. Yani aslında beta-blokatorların faydalı efekti böyrək funksiyasından ciddi sürətdə asılıdır. Ve eyni zamanda eğer referent kimi glomerular filtrasiyonu 60 mililitre götürsək görərik ki ondan aşağı bütün hallarda bu tədqiqatın nəticələri COMET tədqiqatının sub tədqiqatıdır. Bu tədqiqat göstərdi ki 61 xəstədə 8%-dən beta-blokator müalicəsi dayandırılıb, 162-sində doz azaldılıb, 529-unda isə əvvəlki səviyyədə davam etdirilib. Nəticələrə baxaq. Görürük ki, doza qalan xəstələrdə ölüm daha azdır. Doza saxlanılan heç bir dəyişiklik olmayan xəstələr. Azaldılanlarda daha pisdir. Nəinki dozanın dərman qəbulunun tamamıyla dayandırılması. Burada həmin nəticələri siz görürsünüz. Bi-konvens tədqiqatı bu kəskin ürək çatmazlığı olan xəstələrdə əgər dayandırılıb və ya dayandırılmamasının müqayisəsi olan bir tədqiqatı, beta-blokator alan və dekompensi olunmuş ürək çatmazlığı olan xəstələrdə qəbulun dayandırılmasının davam etdirilməsinin nəticələri müqayisə olunub. Xəstə sayı az da olsa bəlli bir suala cavab verə bilər və bu gün 3 gündən sonra, yəni həkimlərin və xəstələrin kor qiymətləndirməsinə görə, yəni həkim də bilmir, xəstə də bilmir beta-blokator alır ya almır, 92,8% beta-blokatorunu davam etdirənlərdə, 92,3% isə dayandıranlarda həm tənginəfəslik, həm də ümumi vəziyyət yaxşılaşdırmışdır. Bu deməkdir ki, dayandırdın-dayandırmadın belə bir pisləşmə müşahidə olunmur bu həkim və xəstə tərəfindən qiymətləndirmə. Amma fikir verin, qəbulun dayandırılması yaxşılaşmanın ləngiməsi və azalması ilə müşayiət olunmur. Kəskin dekompensi olmuş ürək çatmazlığında. Lakin 3 aydan sonra beta-blokator terapiyasının kronik təyin olunması tezliyi artmış olur. Hansı beta-blokatorların, yəni 3 aydan sonra daha çox biz bu beta-blokatorları təyin etmək məcburiyyətində qalırıq. Və kəskin dekompensi olmuş ürək çatmazlığında beta-blokatorların dayandırılması xəstəxana daxili ölüm artırır. Eyni zamanda ölüm riskinin səhih artması ilə müşayiət olunur, görürsünüz. Və beta-blokator müştərək son nöqtələri ölüm və rehospitalizasiya riskini səhih artması ilə əsasiyyəsi olunur. Və dayandırılmasının kumulyativ hadisələrə təsiri istənilən beta-blokatorun növündən asılı deyil. Hər birinin dayandırılması bu riskin artmasıyla müşayiət olunur. İstər nebivolol, bisavirolol və yaxud karvedilol olsun. Nəticə, kəskin ürək çatmazlığı ilə hospitalizasiya olunmuş xəstələrin 73,2% beta-blokator qəbulunu davam etdirə bilər. Beta-blokator tolerantlığı olmayan pasientlərdə sepsis tezliyi, vazoaktiv dərmanlardan istifadə, hospitalizasiyanın orta davam müddəti və ölüm kimi az olunmaz klinik sonuçlar daha çox rast gəlinir. Yəni bu o deməkdir ki, həskə dekompensi olunmuş beta-blokator alan və dekompensi olunmuş ürək çatmazlığı ilə hospitalizasiya olunan xəstələrdə beta-blokatorların dozasını
Ciddi ihtiyac olmadan azaltmaq və dayandırmaq heç olmaz. Mexanizmi necədir? Biz bilirik ki, əslində katexilaminlərlə stimulyasiya, adrenalin, noradrenalinlə stimulyasiya əslində ürək çatmazlığında bir kompensator mexanizmdir ki, onun təqəllüsünü artırsın. Amma fikir verin, bu uzun müddətli hədsiz adrenergik stimulyasiya son nəticədə bir reseptorlar vasitəsilə olan təqəllüsün artmasını internalizasiya edib beta bir reseptorların gətirir və nəticədə down regulyasiya, əks regulyasiya nəfəzi səbəbindən təqəllüsü artması əvəzinə azalır. Eyni zamanda B2, beta 2-dən asılı effekt, yəni siklik amiyb vasitəsilə aparılan effektdə də həm təqəllüs qabiliyyəti enir uzun müddətli adrenergik stimulyasiya zamanı, həm də apoptoz azalır. Və bunun təsir mexanizmində hiperfosforizasiya nəzəriyyəsi var ki, davamlı izafi adrenergik stimulyasiya kalsium ifraz edən kanalların, buna həmçinin rianodin reseptorları kimi də tanınır, bu rianodin reseptorları kimi hiperfosforizasiyasına gətirib çıxarır. Bu, həmin kanalların defektiv funksiyasını törədir. Bu da öz növbəsində sarkoplazmatik retikulumda kalsium ionlarının ifrazının izafi axınına səbəb olur. Hüceyrə daxili kalsiumun səviyyəsi artır. Buna kalsium paradoksu da deyirlər. Rianodin reseptoru regulyasiyası pozulduğundan kalsium ionlarının sitoplazmada qalxıb enməsi pozulur. Son nəticədə təqəllüsün pisləşməsi və relaksasiyanın ləngiməsi baş verir. Yəni həm sistolik, həm diastolik disfunksiya baş verir və bu pozuntular beta blokatorlar zamanı aradan götürülə bilər. Və biz bilirik ki, ürək çatmazlığında bu mürəkkəb mexanizmində reseptorlar bir simpatik tonus azaltmaq məqsədilə, ikincisi neqativ remodulaşmanın qarşısını almaq məqsədi ilə təyin olunur. Remodulaşma dedikdə biz əgər müqayisə eləsək görərik ki, karvidilolla aparılan tədqiqatlarda hətta ACF standart sayılan enalaprillə müqayisədə ürəyin həndəsi quruluşunda olan dəyişikliklər daha bariz müşahidə olunur. Bu istər son diastolik, son sistolik həcmdə daha ciddi azalma müşahidə olunur beta blokator qəbulu zamanı, karvidilol zamanı, nəinki solvit tədqiqatında enalaprillə müqayisədə. Eyni zamanda hətta ACF artıq qəbul edən xəstələrdə ACF özü bilirsiniz güclü remodulaşma qabiliyyətinə malikdir. Beta blokatorlar sol mədəciyin atom fraksiyasını daha da artırır. Plus son diastolik həcmi azaldır, son sistolik həcmi də azaldır. Yəni artıq ACF qəbul edən xəstələrdə belə əlavə remodulaşma faydası var beta blokatorların. Və bu sıçanlarda diastolik funksiya törədilən bir tenzim titrasiyasıdır. Burada göründüyü kimi 50% xəstələrin yarısı yalnız 50% dozanı alır. Deyək ki, əgər bu karvidil olsa 12-15-2 dəfə, əgər bu bisapral olsa 5 mg bir dəfə və çox az hallarda hər 3 xəstədən birində həmi bisapral olun, həm də karvidilolun hədəf fail olunur. Yəni, hədəf dozasına çatdırılır əslində. Və tədqiqat göstərir ki, hədəf dozanı çox asanlıqla xəstələrin karvidilolun hədəf dozasını yaxşı tolerantlılar və bu dozanı əslində həkim inertliyi səbəbindən bəzən qaldıra bilmirik. Bu tədqiqatın nəticələrini sizə göstərirəm ki, burada dozadan asılı ürək döyünmələrinin sayının azalması da dozadan asılıdır. Yəni, doz artdıqca ürək döyünməsinin sayı daha da azalır və biz sizə göstərdik ki, ürək döyünməsinin sayı beta blokator qəbulu zamanı nə qədər çox azalsa, fayda bir o qədər güclüdür. Müxtəlif tədqiqatlarda müxtəlif cür doza titrlənib. Bisapralolun Sibis tədqiqatında 1.25-dir. Bir həftədən sonra 2 həftə yox, 1 həftədən sonra 1 həftəlik fasilələrlə doza titrlənib və hədəf dozu 10 mg. Karvidilol 2 həftəlik 325 ilə başlanıb, 2 həftəlik fasilələrlə 25 mg gündə 2 dəfə. Metoprolol suksinat da eyni ilə 2 həftə 12-15-dən başlanılıb, 200 mg gündə 2 dəfəyə çatdırılıb. Digər tədqiqatlarda yenə də birinci
Üçüncü hafta doz artılıp, beşinci, altıncı hafta doz artılıp sonunda hedef dozuya nail olunur. Ama buna bakmayarak bu sonuncu gördüğünüz kimi axırıncı tədqiqatın nəticəsidir. Burada bakmayarak ki beta blokatorlar uzun illerde işlədilir, bu bütün tədqiqatlarda 70% üzerinde az hallarda 80% civarında hedef dozu elde olunur. Ve bu titrləməyə dair nəticələr bundan ibarətdir ki, xronik ürək çatmazlığının beta blokatorla müalicəsi çox effektiv farmakoloji terapi olmasına baxmayaraq, 25 il keçməsinə baxmayaraq, hələ də hedef dozuya nail olunmağa çalışmayan həkimlərin sayı çoxdur. Yəni, hedef dozanın elde olunması səviyyəsinə nail olma tezliyi arzu olunan səviyyədə deyil. Ve burada taktika niyetidir. Ürək çatmazlığı hospitalizasiya zamanı tövsiyelere uygun müalicənin başlanması, değiştirilmesi, devam ettirilmesi ve dayandırılmasının esas elementleri. Optimal medikamentoz müalicə devam ettirilir o vaxt ki, əksər xəstələr beta blokatorlardan söhbət gedir, stabildir ve bu baxımdan stabil olan xəstələrdə təhlükəsizdir ve yaxşı keçirilir. Ne vaxt başlaya veya değiştirə bilərik? Hemodinamik stabildir. Klinik olarak evolemik hastalardır ve bu zaman mütləq həkim dermanın faydası ve yan təsirləri hakkında məlumat verməlidir. Təbii ki, sonuncu hal uzun müddətli ciddi müşahidə tələbidir. Ne vaxt biz derman qəbulunu dayandırmalıyıq, atmalıyıq? Hemodinamik intolerantlıq olarsa, zayıf perfuziya, kardigen şok, yanaşı vazopressor veya inotrop ehtiyac olarsa beta blokator qəbulu dayandırılır və yaxud da doz azaldılabilir. Yerdə qalan bütün hallarda beta blokator qəbulu davam etdirilməlidir. Və bu titrləmənin alqoritmidir. Sol mədəciyin atom fraksiyası 40%-in altında olan xəstələr. Burada birinci növbədə xəstə beta blokator terapiyasına əks göstəriş varmı? Yəni kardigen şok, simptomatik bradikardiya, ikinci, üçüncü dərəcə AV blokada yoxdursa beta blokatorlu müalicəni başlayırıq və dozanın 2 qat artırılması 2 həftədən tez ola bilməz. İstifadə əslində 2 həftədən tez ola bilməz. Və burada metoprolol 12,5-25 mg-da başlanır. Hədəf dozu 200 mg. Karvedilol 325 ilkin doza və yaxud 6-25 ilə də başlamaq olar. 2 dəfə hədəf doza 25 2 dəfədir. Bisoprolol 125, hədəf dozu 10 mg. Əgər xəstə əks göstəriş varsa, beta blokator terapiyası uyğun deyil. Əgər şərait uzun müddət davam etmirsə, yəni qısa müddətlidirsə, onda təyin eləmək olar. Pasient dozanın artırılmasına tolerant deyildir. Yəni ürək çatmazlığının pisləşməsi, bradikardiya, hipotenziya, yorğunluq əlamətləri artır. Əgər belə hallar varsa, yoxdursa, maksimal dözümlü dozaya çatmaq lazımdır. Və bu zaman sol mədəcin atom fraksiyası 35-in altındadırsa və sinir ritmi sivrək dövmələrin sayı 70-dən yuxarıdırsa, onda onun üzərinə ivabradinlə müalicəni başlamaq nəzərdə tutulur. Yox, əgər tolerantlıq yoxdursa, dozanı artırmaq mümkün deyilsə, onu yaxşılaşdıran tədbirlərə əl atmalıyıq. Həcmi azalma varsa diuretiklərin dozasını azaldırıq və yaxud beta blokatorların sinifləri arasında seçim edirik. Digər atriventrikulyar keçiriliyə təsir edə bilən dərman vasitələri çıxarılır və kalsium kanalı blokatorlarının dozası azaldılır. Taliton bayaqlar dediyim kimi bütün dozaları bizim klinik praktikada var. 3,25 ilə başlanılır. Ürək çatmazlığında 2-də 3,25 ilə başlanılır. 2 həftəlik intervalla doza 2 dəfə artırılmaqla 25 mg 2 dəfəyə, yəni 50 mg tutqaraq dozaya çatdırıla bilər. Hətta 100 mg-a qədər də artırmaq olar. Bu baxımdan çox da təhlükəli deyil. Burada son variant dozaları sizə dedim. Bunun haqqında üzərində dayanmaq istəmirəm. Tövsiyələr bizə nə deyir beta blokatorlar haqqında? Və bilirsiniz ki, 2016-cı il tövsiyəsində start vəziyyətdə ACE inhibitorları və yaxud beta blokatorlarla müalicə başlanılır, maksimal dözümlü dozaya dək titrlənir. Yəni ilkin mərhələdə artıq beta blokatorlar təyin olunur. Yerdə qalanları üzərində mən artıq çıxış eləmişəm.
Ve tövsiyede deyilir ki, beta blokatorla stabil, simptomatik, atom fraksiyası azalmış ürək çatmazlığı olan xəstələrdə ürək çatmazlığından hospitalizasiya ve ölüm riskini azaltmak için ACE inhibitorlarına əlavə olarak tövsiyə olunur. Ve eyni zamanda beta blokatorla anamnezdə miyokard infarktı olan ve asimptomatik mədəci tim funksiyası olan xəstələrdə ürək çatmazlığının profilaktikası və yaxud da onun başlanmasının ləngitməsi və yaxud da ömrün uzanması məqsədilə də tövsiyə olunur. Yəni, əslində asimptomatikdir. Buna baxmayaraq miyokard infarktı keçirib, sol mədəcin simptomsuz disfunksiyası var. Bu halda da beta blokatorları biz təyin etməliyik. Və əgər belə müqayisələrə baxsaq, ən çox fayda beta blokatorların ürək çatmazlığında faydası hətta ACE inhibitorlarından üstündür. ARNİ-yə yaxındır. Hər ikisində 38%. Və bir yerdə əgər hər bir istər beta blokator, sakubitril, valsartan, mineral reseptorların antagonistləri sanki ölümsüzlüyə gətirib çıxarır. Bu risk 1-5%-ə qədər inir. Əgər ACE inhibitorları, beta blokator, mineral reseptorların antagonistləri fonunda bu 6,1, 7,1% civarındadırsa, son tövsiyələrə əsaslanan sakubitril, valsartan, beta blokator, mineral kortikoid reseptorların antagonistləri zamanı bu rəqəm 5%-ə qədər enir. Baxın, son vaxtlar bilirsiniz ki, beta blokatorların klinik kardiologiyada mövqeyi zəifləyib, xüsusilə də arterial hipertenziyada onun təyini xeyli azalıb. Miyokard infarktının kəskin fazasında xüsusilə vena daxili beta blokatorların işlədilməsi tövsiyə olunmur. Sabit stenokardiyada kifayət qədər yüksək səviyyədə hələlik qalıb. Amma ürək çatmazlığı və miyokard infarktından sonra görürsünüz 2008-ci ildən başlayaraq beta blokatorun təyini daha da çox artmış görünür. Diqqətinizə, səbrinizə görə çoxlu-çoxlu təşəkkürlər və suallarınıza cavab verməyə hazıram. Mən burada sualları görmürəm. Mümkünsə operator o sualları mənə göstərsin. Mən deyəsən, bəli. 6 GA 18 C.
Mən hamının xoş arzularına görə təşəkkürümü bildirirəm. Suallar azdır. Burada bir titrləmə dozasının seçimində beynir göstəricisini istinad etmək edərək götürmək olarmı? Beta blokator qəbulu zamanı beynirin qanda səviyyəsi enir, amma titrləmək üçün mənə elə gəlir ki, beta blokator ürək dönmələrinin sayı daha faydalıdır. Çünki mən dedim, bir mənalı beta blokatorların ürək döyməsinin sayının azaltması proqnozu yaxşılaşdırmasında əsas alverişli amildir. Dozadan da yani vacib bir amildir. Elvin Həmidov sual verir. Yanaşı irəli dərəcədə olan böyrək çatmazlığında hansı beta blokatorlar verək? Mən sizə dedim, əgər hesablanan glomerular filtrasiyanın sürəti 30-un altındadırsa, beta blokatorların heç bir fayda göstərməyibdir. Bundan yuxarı hallarda isə hər bir verilə bilər, amma mənə ilə gəlir karvedilol hamısından üstündür. Miyokard infarktından sonra normal atom fraksiyası olsa belə, müasir tövsiyələr beta blokatorun verilməsini dəstəkləyir, ən azı infarktdan sonra 3 il müddətinə. Əgər miyokard infarktından sonra ürək çatmazlığı baş veribsə, bütün ömrü boyu, yəni daha uzun müddətə. Çox yaxşı sual verir Azər Hüseynov. Moksiqammanın təlimat içliyində adrenal reseptor gözlə. Bu nə dərəcədə doğru sayıla bilər? Moksiqamların faydalı effektini simpatik sinir sisteminin tonusunun azalmasıyla yozmağa çalışırıq. Amma yəni imidazolon reseptorların orqanizmlərindən aparılan tədqiqat bilirsiniz ki, vaxtından əvvəl dayandırıldı. Ürək döyməsinin sayını azaltmağa baxmayaraq ürək çatma riski artdı. Yəni bu deməkdir ki, beta blokatorların faydalı effektini təkcə simpatik sinir sisteminin tonusunun azalmasıyla şərtləndirmək olur. Yenə Pərvin köçərli bir mənə bir şey qaranlıq qaldı. Sol mədəcin atom fraksiyası 50%-dən yuxarı olanda beta blokator təyin edir. Çünki dediniz ki, beta blokator atom fraksiyası aşağı salır 50%-dən yuxarı olduqda. Tamamilə belədir. Bilirsiniz ki, atom fraksiyası yuxarı, atom fraksiyası qorunmuş ürək çatmazlığı sayılır. Bu ürək çatmazlığında hələlik faydası ciddi şəkildə sübut olunmuş dərman preparatı yoxdur. Və bu bizim müasir kardiologiyanın qarşımızda duran ən böyük problemlərdən biridir. Çünki zaman keçdikcə atom fraksiyası qorunmuş ürək çatmazlığının sayı daha da artır. Və bunu nə ilə müalicə edək sualı hələlik qaranlıq qalır. İndi gliflazinlərlə SGLT2 inhibitorlarından da bir atom fraksiyası qorunmuş ürək çatmazlığında infagliflazinlə bir tədqiqat aparılır. Ümid var ki, bəlkə orada alınır. Mən güman etmirəm ki, belə bir fayda alınır. Çünki atom fraksiyası qorunmuş ürək çatmazlığında xəstələr əslində ürək çatmazlığından ölmürlər. Altda yatan patologiyadan ölürlər. Ona görə də altda yatan patologiyanı götürmək kifayət edir ki, proqnoz yaxşılaşsın. Burada beta blokator təyin edək etməyək sualının dəqiq cavabı yoxdur. Gördüyünüz kimi, əksər alimlər deyir faydası yoxdur, amma Yapon alimi deyir ki, əgər biz dəqiq beta blokatoru 25 mg gündə 2 dəfəyə qədər titrləyə bilsək, fayda alınar.
Əmin Əsgərli sual verir ki, ürək döyünməsinin sayı az olan xəstələrdə, yəni 65-dən aşağı olanlarda beta blokator hansı dozda istifadə etmək məsləhətdir? Hədəf doza çatmaq mümkündürmü? Sualın axırıncı hissəsindən başlayaq. Belə halda hədəf doza çatmaq demək olar ki, mümkün deyil. Amma nəzərə alsaq ki, beta blokatorların hətta kiçik dozası da faydalı ola bilər. Belə halda təbii ki, start doza hansı beta blokatordur? Karvedilolsa 3 tam 1000'de 125 mg gündə 2 dəfə ilə başlanılır. Və sonra əgər ürək dönmələrinin sayı 55'dən aşağı düşmürsə, dozanı 2 həftədən sonra bir qədər artırmaq olar. Elman Mürsəlov, xəstədə ürək dönmələrinin sayı 50, arterial təzyiq 170 və mədəcik ekstrasistoliya var. Belə xəstələr beta blokator göstərişdirmi? Xeyr. Bir mənalı göstəriş deyil. Siz gördünüz ki, ürək dönmələrinin sayı 56'dan aşağı düşəndə də proqnoz ciddi yaxşılaşmır. Məlikə xanım Məmmədova hər zamanki kimi faydalı məlumatları bizimlə bölüşdünüz. Çox sağ olun, mən də təşəkkür edirəm. Emilia Abdullayeva, ən çox istədiyiniz beta blokator hansıdır? Karvedilol. Xəstələrdə, böyrək xəstələrində beta blokatorun istifadə məqsədə uyğundur mu? Əgər atom fraksiyası 30-un altında deyilsə, çox uyğundur. Marim müəllim həmişə olduğu kimi sual verir. Selektiv beta blokatorların yüksək dozalarında istifadəsi zamanı selektivlik itir 200 mg. Ürək çatmazlığında selektivlik o qədər də rol oynamır. Mən sizə dedim ki, hətta qeyri-selektivlər selektivdən üstündür. Meta analizlərin nəticəsi göstərir ki, siz bilirsiniz ki, karvedilol qeyri-selektiv beta blokatordur. Əlavə olaraq vazilatə təsiri olan beta blokatordur. Təşəkkürlərə görə mən də təşəkkür edirəm. İlqar Şahbəliyev, yanaşağıcər xəstəliyi olan xəstələrdə beta blokatorun istifadəsini tövsiyə nədir? Maraqlı sualdır, praktik sualdır. Çoxlu belə hallarda sual verilir. Son vaxtlar beta blokatorlar ağciyərin kronik obstruktiv patologiyasında əks göstəriş sayılmır. Bundan əvvəlki illərdə bilirsiniz, bronxial astmada mütləq əks göstəriş və ağciyərin kronik obstruktiv patologiyasında nisbi əks göstəriş idi. Hal-hazırda hətta bronxial astmada belə yüksək qardiyoselektivlikli beta blokatorlar, məsələn, nebivolol və bisoprolol işlədilə bilər. Göstərilir ki, karvedilol da təbii ki, bronx obstruksiyanı artıra bilər, amma paradoksal da olsa bronx obstruktiv sindrom zamanı karvedilolun təyini bronx obstruksiyanı artırmadığı haqqında da dəlillər vardır. Çox sağ ol Sədaqət xanım, çox sağ ol, minnətdaram. Həmişə olduğu kimi tərifləyirsən. Marif Abdullah sual verir. Ürək çatmazlığı zaman atom fraksiyası 35'in altındadırsa, beta blokator və ivabradin kombinasiyası verilə bilər mi? Mən alqoritmdə göstərdim ki, bəli. Əgər beta-blokatorların hədəf dozasına çatmışıq, atom fraksiyası 35-in altında, ürək döyünməsinin sayı 70-in üzərindədir, mütləq onun üzərinə ivabradin əlavə edirik. Və yaxud beta-blokatorların hədəf dozasına çatmağa mane olan, yəni deyək ki, arterial təzyiqin düşməsi, bronxobstruktiv sindromun artması, belə halda da beta-blokatorların hansı dozası tolerantdırsa, onun üzərinə ivabradin gəlməklə ürək döymələrinin sayını 55-60 arasında saxlamağa çalışmalıyıq. Elman Mürsəlov, hamilə xanımlara ürək döymələrinin sayını azaltmaq üçün beta blokator göstəriş sayılır mı? Bəli, beta blokator
T3 reseptorlarını da stimülasiya etməklə faydalı effekt göstərə bilər. Çox maraqlı bir dərman preparatıdır nebivolol. Bu haqda geniş mühazirə lazım olsa eləyərik. Günay Məmmədova, əgər bizə negroid irqinə mənsub xəstə yaxınlaşsa, ürək çatmazlığı ilə yanaşma necə olacaq? Narahat olmayın, istər negroid, istər avropoid, istər azioid olsun, müalicə hamısında eynidir. Və Yaponiyada aparılan tədqiqat göstərdi ki, aziyatlarda daha həssasdır, daha yaxşıdır prognoz. Sual verilir, mühazirə YouTube'da qalacaq mı? Bəli, qalacaq. Mən biləni qalacaq. Hamillərdə məsləhət görülən beta blokatorlar. Yaxşı olar ki, Turxan müəllim sual verir, Yusifov. Yaxşı olar ki, kardioselektiv beta blokatorlardan istifadə olunsun. Əmin Əskərli ürək çatmazlığı ilə yanaşı mitral stenoz orta dərəcə olanlarda kardironla yanaşı beta blokator istifadə edəkmi? Bu kombinasiya əks göstəriş sayılmır, istifadə etmək olar. Amma son vaxtlar kardironun mövqeyi yan təsirlərinin çoxluğu baxımından nisbətən pisləşir. Yəni. Çalışmaq lazımdır ki, belə hallarda beta blokator və kiçik doza digoksin kombinasiyasından istifadə olunsun. Əgər siz ürək döymələrinin sayına nəzarət etmək istəyirsinizsə, yox, əgər ritmi bərpa etmək istəyirsinizsə, bu kombinasiyadan istifadə etmək olar. Sevil xanım, siz də çox sağ olun. Turxan müəllim, mən də sizə təşəkkür edirəm. Yaxşı sual verdiyinizə görə. Əgər 2 dəqiqə müddətində suallar olmasa, yəqin dayandırarıq. Hamillərdə VPV olarsa təyinat, burada da beta blokatorlara üstünlük vermək olar. Maarif Abdullah, çox sağ olun. Mən Azərbaycan dilinin saflığını qorumaq lazımdır, təbii ki. Mən sizlə tam razıyam.
Bizim həkimlər sağ olsunlar, bir 20 il burada okuyorlar, gidip 2 ay Türkiye'de ixtisaslaşandan sonra gelip Türkçe danışırlar. 20 illik yaddaş sanki tip gelir. Cəfər müəllim, siz de çok sağ olun. Ben de size teşekkür ediyorum. Dürdanə Hanım'a hemçinin. Minnettar olanlara ben de defalarla minnettarım. Burada Elof Turhan Yusifov, İlgar Şahverdiyev, İrade Kardiyoloji Aslanı, yazdım. İrade Kardiyoloji Aslanı. Teşekkür ederim. Aorta kanına şuntlama yəqin ki, Rəhilə İsmailova soruşur. Diabetdə ən selektiv beta blokator hansını sayırsınız? Burada diabet başqadır. Şuntlama zamanı hər bir istifadə oluna bilər. Amma şəkərli diabet zamanı ürək çatmazlığı varsa, nebivolol və karvedilol üstün sayılır. Hamilə qadınlarda ürək döymələrinin sayı Almaz Abbasova soruşur. Həddən çoxdursa hansı beta-blokator vermək olar? Kardeselektiv hər bir beta-blokator. Yəni bisoprolol, karvedilol da vermək olar, nebivolol da vermək olar. Amma mənfi xronotrop təsiri baxımından bizim kafedrada apardığımız tədqiqat göstərdi ki, karvedilol ürək döyünmələrini bisoprolol və nebivololdan daha yaxşı azaldır. İradə xanım kardiyoloji aslanı soruşur ki, növbəti mühazirə nə vaxt olacaq? Mən biləni 12-si və 16-sına hər 2 günə belə bir mühazirələr nəzərdə tutulub. Bu ayın 12-si və 16-sında. Hamillərdə ivabradin istifadə edirsinizmi? Mən etməmişəm. Açığı deyim ki, bu barədə məlumatım da yoxdur. Mən araşdırıb ədəbiyyatı sizə sonradan buna cavab verərəm. Əmin Əsgərli soruşur. Mən təyin etməmişəm heç vaxt və bunu təyin edilə bilərmi sualını da açığı deyim ki, ədəbiyyata rast gəlməmişəm. Axtarıb tapıb deyərəm sizə.
Rəhilə xanım İsmailova, invaziv kardioloqlar, bəli, mən də fikir vermişəm. Eqlok təyin edirlər, amma eqlok metoprolol tartrat isoksinat da deyil. Əslində, baş-başa müqayisədə həmişə uduzan bir dərman preparatıdır. Sual onlaradır, nə üçün onu belə çox sevirlər? Amma Kankor müasir beta-blokatordur, təyin etmək olar əlbəttə. Bəli, Rümin. Yox, bir gün dayandıra bilərik, görək, bəlkə sualı verdilər. Yox, bilirəm, dayandırmağı bilirəm. Bəli, bəli, bilirəm, bilirəm. Əgər suallarınız yoxdursa, dinləyənlərin və sual verənlərin, yəni savab qazananların hər birinə dərin təşəkkürümü bildirirəm. Mühazirənin girişində demişdim ki, sual verənlərə də böyük savab düşür və onu sevənlərə də. Mən sizə sevgilərimi, sayğılarımı bildirərək, müvəqqəti olaraq hələlik bunu dayandırıram. Gələcəkdə inşallah baş-başa görüşərkən nə suallarınız olsa cavab verirəm. Tək o bizə qismət olsun. Biz bu günə qədər işə getməmək istəyərdik ki, bir fasil olsun. İndi də işə getmək üçün darıxırıq. Təşəkkürlər, diqqətinizə, səbrinizə görə çox sağ olun. Əgər bir qısa biri sizin praktikanızda faydası olacaqsa, mən məqsədimə çatmış sayılıram. Bir daha təşəkkür, bir daha çox sağ olun.